Hər kəsə salam. Yenidən biz C++ dərslərinə, proqramlaşdırma əsaslarını C++ əsasında olan dərslə davam edirik. Bugünkü dərsdə C++-da adlandırma ilə tanış olacaq və tiplərin və adlandırmaların elanı, yəni declaration ilə tanış olacaq. Deməli, burdan biz keçək hələ ki. Aha, deməli, burada bizə bir-iki dənə belə cümlə verilib. Əslində, indiyə qədər bildiyimiz bir şeylərdir. Deməli, C++-da hər hansı bir obyektlər deyəndə burada ümumi mənada verilib əslində. Obyektin proqramlaşdırmanın obyekti nəzərdə tutulmayıb burada. Biz adlardan istifadə edirik ki, işimiz asan da olsun, belə deyək. Yəni, məsələn, əvvəlki dərsimizdə int ABC dəyişənləri yaratmışdıq, çünki onları yaratmasaq bilməyəcəyik ki, hansı dəyişən vasitəsilə biz nə isə saxlayıb, nə isə hesablaya bilərik. Və hər bir dəyişənin mütləq tipi olmalıdır C++-da, mütləq tipi verilməlidir. Necə ki, biz məsələn int A yazmışdıqsa, int A, B, C yazmışdıqsa, o deməkdir ki, A və B və C üçü də int tipindədir. Və həmin dəyişənlərin bəziləri, yəni məsələn konstantda olmur bu, bəzi dəyişənlər proqram işlədiyi müddətcə öz qiymətini dəyişə bilərlər. Məsələn, əvvəl 5 idisə ola bilər, sonra 10 olsun. Yəni, bunu görəcəyik dəstərimizdə. Amma konstant qiymətlər, əvvəldən konstant olan dəyişənlər, əvvəldən nə qiymət alırsa, o da qalır. İndi burada bizdə adlandırma qaydaları verilib. C++-da dəyişənimizə, metodumuza, obyektimizə, yəni klasımıza verilən adların hansı qaydalara əməl etməli olduğunu bilməliyik əvvəlcə ki, səhv eləməyək bunlarda. Birincisi, bizim adlandırmada dəyişən adı rəqəmlə başlaya bilməz. Yəni, indi mən kod bloku açım. Yəni, dediyim nədir? Məsələn, tutaq ki, dəyişən yaratmışıq. Bunun tipini əvvəlcə mütləq yazmalıyıq. Int, məsələn, int tipində olsun. Buna misal ola bilər short int, yəni qısa int, long int ola bilər, daha sonra long int ola bilər, daha uzun int, daha sonra unsigned int ola bilər, unsigned short int ola bilər, long int ola bilər, yəni çoxdur bu. Biz indi adi intdən danışaq. Mən bu dəyişənə ad verməliyim, düzdür mü? Məsələn, əvvəlki dərsimizdə ABC vermişdik. İndi ola bilər ki, bizdə indi fərqli adlar verək. Bu ad rəqəmlə başlaya bilməz. Məsələn, 5, ABC və s. belə bir şey ola bilməz. Yəni, belə bir şey artıq errordur. Məsələn, bunu işlədək. Burada error aldıq, çünki bu 5-dən başlayır. Amma belə olsaydı, dəyişən adı kimi qəbul olacaq. Yəni, birinci qaydamız budur ki, rəqəmlə başlamamalıdır. Yəni, məsələn, bu səhvdir. İkinci şərtimiz odur ki, bizim C++-da istifadə olunan açar sözlər dəyişən adı ola bilməz. Məsələn, int açar sözdür. Daha sonra, baxın, bu göylə verilir. Using açar sözdür. Namespace açar sözdür. Return açar sözdür. Bunları verə bilmərəm. Məsələn, int verə bilmərəm. Int using deyə bilmərəm. Int return deyə bilmərəm. Int sin deyə bilmərəm. Çünki bunlar hamısı əslində C++-da istifadə olunan müxtəlif ləvazimatlardır. Mən bunun adını artıq başqa bir şeyə verə bilmərəm. Bu da ikinci qaydamızdır. Daha sonra dəyişənimizin adı, baxın, belə altdan xətt işarəsi ilə, hər hansı bir böyük və yaxud da balaca hərflə başlaya bilər. Altdan xətt işarəsi, böyük, balaca hərf. Məsələn, tutaq ki, belə bir şey yaza bilərəm, altdan xətt olsun. Və yaxud da adi böyük hərflə başlayıb belə ola bilər. Və yaxud da kiçik hərflə başlayıb ortada böyük hərf və s. ortada rəqəm ola bilər. Yəni, ortada rəqəm ola bilər. Hər hansı bir sözün içərisində mən int yaza bilərəm, bu ola bilər. Amma təkcə int olmur. İstənilən uzunluqda ola bilər. Amma burada bizə belə bir option verib ki, yəni bəzi kompilyatorlarda ola bilər ki, ad limitli olsun. Yəni, limitli miqdarda ad verə bilək. Amma belə ümumilikdə
Adın uzunluğu istədiyimiz qədər ola bilər, amma adətən qısa ad veririk ki, rahat olsun işimiz. Yəni burada da verilib ki, əslində çox uzun olmağı da, yəni onsuz da praktikada belə çox da yoxdur. Və bazadığımız qədər dəyişənlərimizə mənalı ad verməliyik ki, daha məqsədə uyğun olsun, daha tez başa düşək. Məsələn, X, Y, Z bir ad vermək çox mənasıdır. Əslində biz keçən dərsimizdə məsələn verdiyimiz A, B, C adları əslində biraz adama qəribə gələ bilər. Bunu başa düşmək üçün məsələn belə eləyə bilərik. Birinci deyərik məsələn, daha sonra vergül qoyub ikinci deyərəm və cəm deyərəm. Bunlar artıq mən başa düşəcəm ki, həm bu birinci ədədimdir, bu ikinci ədədimdir, bu da cəmdir. Və Azərbaycan hərflərindən çalışın istifadə eləməyin ümumiyyətlə. Belə ədi, çıxıdı bu kimi hərflərdən istifadə eləməyin. Aha, deməli burada mən 3 dənə eyni tipdə ədəd yaratdım. Bu əslində niyə görə mən bunu bərabər dilini yazıram? Əslində belə də yazmaq olar. Int birinci, sonra düşüb aşağıdan int ikinci, belə də yazmaq olar. Amma bunu bu qədər uzadınca sətrin sayını, elə bir dəfəni burada birinci, ikinci, üçüncü yazıram. Amma ki, daha doğrusu cəm yazıram. Bu halda üçü də int tipindədir. İndi artıq mənim üçün masandır. Bilirəm ki, bu nədir, bu nədir, bu nədir. Daha yəni mənalı bir ad vermiş oldum. Nəinki A, B, C və yaxud da X, Y, Z kimi qoydumsa. Və yenə də qeyd edeyim, dəyişəni elan edən zaman mütləq onun tipi verilməlidir. Tipdə baxın, burada verilib müxtəlif tiplər. Char ola bilər, int ola bilər, float ola bilər, double ola bilər, void ola bilər, bool ola bilər. Bu voidi nəzər salacaq. Void, baxın, burada da məsələn əslində yazmaq olur, amma void-ə belə ayrılıqda da nəzər salacaq. Daha sonra burada baxın, yenə də bizə qeyd edib ki, dəyişəni istifadə etməmişdən əvvəl mütləq onun tipi olmalıdır. Yəni, məsələn, int. Burada məsələn, adına başa düşürük ki, bu müəyyən qiymətlərin ortalamasıdır. Burada məsələn, char, yes, no, response. Yəni, yes, hə, yox sualına olan cavabdır. Cavabın nəticəsidir. Və kompilyator bizim bu verdiyimiz bu tipə əsasən, bu int, char tipinə əsasən, başa düşür ki, bu nə qədər yer ayırmalıdır. Məsələn, bu intdir, intimiz 4 byte yer ayırır. Onda başa düşür ki, aha, mən gedib yaddaşdan 4 byte bu dəyişən üçün yer ayırım ki, bura qiymət qoyanda mən yerləşdirə bilim. Char üçün 1 byte yer ayırır. O da gedib yaddaşda dolablardan, dumbo yadımıza salsaq, o dolablardan 1 byte-lıq yer ayırır ki, oraya yerləşdirə bilsin. Burada yenə də bizə bəzilərinin uzunluqları verilib. Məsələn, short int üçün 2 byte-dir, yəni 8-ə vursaq 16 bit-dir. Unsigned int üçün, unsigned int onu deməkdir ki, əslində bu adi int-dir, yəni 4 byte-lıq int-dir, amma işarəsiz ədədlər ancaq saxlayır, yəni 0-dan yuxarıya doğru. Long int daha uzun versiyasıdır intin. Bu 4 də ola bilir əslində, amma kompilyatordan kompilyatora dəyişib 8 də ola bilir. Unsigned char ancaq 1 byte götürür özü üçün, unsigned integerlər üçün. Daha sonra yenə də burada bizə eyni cümləni yazıb, yəni kompilyator bu bizim elan etdiyimiz tipləri yaddaşda yer ayırmaq üçün istifadə edir. Deməli burada indi burada nələr haqqında? Aha, burada birbaşa bizdə funksiyaya keçid edib. Deməli funksiya haqqında kiçik bir məlumat verəcəm. Funksiyalar deməli bəzi problemlər məsələn olur ki, o problemləri biz tutaq ki, dəfələrlə həll edirik və yaxud da kodumuz qarışmasın deyə bunu bölüb bir qırağda saxlayırıq və lazım onda çağırıb işlədirik. Belə bir bölmələrdir və bu bölmələrin də özünün döndərdiyi ədəd dəyişən tipi olur. Məsələn, aşağıdakı nümunəyə baxacaq. Məsələn, necə ki, bu toplama proqramımız var idi yazmışdıq. Onu bir də belə eləmişik. Bu int main-dən əlavə başqa bir metod yazmışıq. Məsələn, burada int add to int. Yəni, int tipində metod yaratmışıq. Daha doğrusu, funksiya yaratmışıq. Tipi intdir. Bu nə deməkdir? Yəni, bu return eləyəndə, baxın bu return var, return eləyəndə int tipində ədəd döndərməlidir. Int tipində bir cavab döndərməlidir. Adı da addToInt-dir. Metodun adı budur. Bu isə onun aldığı parametrlər. Yəni bu iki ədədi götürəcək
C dəyişəninə bunların cəmini atıb C dəyişəni geri qaytaracaq. Gəlin bunu yazaq. Bunu özü yuxarıda yazmaq lazımdır. Belə yazaq int add to int int a int b int c c bərabərdir a plus b return c deyək. İndi gəlirik burada c alt eləməliyik, ekrana yazaq add to int c deyək. Bura 2 dənə qiymət verək 5, 4 görək düz işləyəcəkmi proqramımız. 9 ekrana yazıldı. Yəni mən əslində toplama hissəsini böldüm və dəfələrlə bunu çağırıb işlədə bilərəm. Həm təkrarçılığın qarşısını almış oluram, hər dəfə mənə eyni kodu yazıb hesablamaqdansa, elə sadəcə o funksiyanı çağırıram. Düzdür, biz funksiyalar dərsinə əlavə baxacaq, bunlar necə işləyirlər, necə olur ki, o gəldi, işlədi, çıxdı, getdi. Buna daha ətraflı baxacaq, daha dərindən baxacaq. Sadəcə indi burada bizim slaydımızda bu haqda qısa məlumat verilib ki, belə bir şeylər də var. Yəni bunu da gördüyümüz kimi geri döndərdiyi ədəd var, int. Bu bizim int tipində nəsə döndərməmizi tələb edir. Yəni return c isə yəni o döndərmə mərhələsidir. Yəni cavab hesablanıb return c deyib. C int tipində deyə düzgün etmiş oluruq. Yəni int tipində bir şey göndərmiş oluruq. Bu isə onun götürdüyü ədədlərdir. Məsələn 5 dənə 4 verdim, toplayacaq bunları, cavabı geri döndərəcək. Və c altdakı həmin o dönən cavabı ekrana yazacaq. Aha, burada buna da baxdıq. Daha sonra burada nəyə görə bizə bu nümunəni verib? C++-da burada bizə dediyi budur ki, necə ki dəyişəni yaradanda onun tipini və adını veririksə, eyni ilə funksiya yaradanda da onun baxın tipini verməliyik, adını verməliyik. Və bundan əlavə parametri verilə də bilər, verilməyə də bilər halı var. Bunlarla ətraflı tanış olacağıq. Yəni burada bizə göstərmək istədiyi odur ki, yəni bu qayda təkcə yəni dəyişənlər üçün deyil. Bu adlandırma qaydaları təkcə dəyişənlərə aid bir şey deyil. Deməli, bu dərsimizdə də dəyişənlərin adlandırma qaydası ilə tanış olduq. Həmçinin funksiyalara nisbətən baxmış olduq. İzlədiyiniz üçün təşəkkürlər. Suallarınızı rəy bölməsində bildirə bilərsiniz. Hələlik.